Bilgilenmeyen çıraklamalar koşsuz. Karama-karşı yönelişte getirilen transport vasitasını közü kamaşadı. Buralı yol transport hadisesi sadır bozuşu mümkün. Hazırki gündə vilayətimizdən şündə yol transport hadisələri sadır bozdurdu. Transport vasitəsinin məmur cavabkarlıq torusiyyə kodeksinin 291-ci maddəsinə əsasən vaxtinçəlik cərimə məydanına qoydurulardı. Cərimə meydanında hemen gündə. Bundan ki etibarlı olun. Yol hərəkəti qaydalarına əməl qılın. Azı elektron tərtibdə planşetdə anıqlab durmuş transport vasitənizdə, yəni 2010-dan artıqraq qarzalıq var ekan. Şu qarzalıqın sondırış gərək. 62 müddətdən ötüb getdi, yəni 2021-ci ildə. Bilgilənən tərtibdə məmur cavabkarlıq torusunda kodeksinə 291-ci maddəsinə əsasən vaxtinçəlik cərimə məydanına qoydurulardı. Bundan ki etibarlı olun. Yol hərəkət qaydalarına əməl qılın. Yol patrolu xizməti inspektorları toxtatıb təşirtdirib də transport vasitənizin, yəni yol varakasız başqartdırırsınız. Mümkün eməz bu. Bilgilənən tərtibdə qanun qaydalarına əməl qılıb transport vasitəsini başqarışınız gərək. Sizə bilgilənən tərtibdə məmuri bəyannama rəsmiləşdirilədi. Avtotransport vasitəniz məmur cavabkarlıq torusunda kodeksinin 291-ci maddəsinə əsasən vaxtinçəlik cərimə məydanına qoydurulur. Bundan ki etibarlı olun. Hürmetli aydavçı, tegisli xüccətləri avtotransport vasitəsini başqarıb gətirirsiniz. Yan aynalarından karakterilən kara plönkü uğurulğan, ləkin bizəni elektron tərtibdə planşetdən çıxmıyordu. Bu ruxsatnama verib durursunuz, ləkin bu ruxsatnamada umuman müddəti göstərilməyib, ötüb getdi. 20-ci ildə ötüb. Ötüb getdi. Sizə belgələnən tərtibdə məmur bəyannama rəsmiləşdirilədi. Avtotransport vasitəniz tegisli tərtibdə vaxtinçəlik cərimə məydanına qoydurulardı. Haydavçılık vaxtnamasını iyi gəmirsiniz? Evet. Yok, bu sizə tikişliməz ki, başqa bir fukaranı haydavçılık vaxtnamasını bərtdürsünüz. Başqa hüccətlərini təqdim qılın mindursunuz. Sizə bilgilənən tərtibdə məmur bəyannama rəsmiləşdirilədi. Rəsmiləşdirilədi. Avtotransport vasitəniz vaxtinçəlik cərimə məydanına qoyuladı. İşanışlamanın teşhir tutmaz elektron tertipte, lakin çıkmıyor durdu. Özü izam açıp durdu, doğru mu? İşanışlama yok, az transport vasitesini satıp alıp yatım anda açıp durdunuz. Size bilgilenen tertipte memur bir anlama resimleştirilirdi. Yani işanışlamasız hafta transport vasitesini başka giyeniz için. Transport vasiteniz vakti içerik cerim meydana koydurulardı. Memuri cevapkarlık polisiyle kodeksinin 291. maddesine esasen. Hürmetli aydavçı, yol patrolu xizməti inspektoru azı toxtatdırdı. Yanınızda tegisli xüccətlər yox. Umuman şəxsiniz təsdiqlənmiş xüccətən bərmindirsiniz. Özü izah etdirsiniz. Haydavçılıq guvahnamamı yox etdim məndə. Haydavçılıq guvahnaması, tegisli xüccətlər sizə avtotransport vasitəsini başqarış mümkün eməz ki. Sizə bilgilənən tərtibdə məmur bəyannama rəsmiləşdirilədi. Avtotransport vasitəniz vaxtinçəlik cərimə məydanına qoydurulardı, hürmetli aydavçı.